Hər vaxtınız xeyir əziz izləyicilər. Qısa başlığı ilə qarşınızdayım. Türkiyənin qəzaya uğrayan hərbi kargo təyyarəsi ilə bağlı bir sıra detalları məlum olub. Təəssüf ki, Türkiyə Hərbi Hava Qüvvələrinə məxsus C-130 hərbi yük təyyarəsinin Gürcüstanda Azərbaycanla sərhəd yaxınlığında qəzaya uğraması nəticəsində göyərtəsində olan bütün heyət həlak olub. Təyyarə radarlardan itərək Gürcüstanın Siqnaqi bölgəsinin dağlıq ərazisinə enməzdən əvvəl Gəncə Beynəlxalq Hava Limanından qalxıb. Mediada gələn məlumata görə təyyarə havaya qalxmazdan əvvəl Gəncə Hava Limanında təxminən 2 saat qalıb. Həmin müddət ərzində ekipaj təyyarənin yaxınlığında lazımi texniki qulluq və hazırlıq işləri aparıb. Heç bir üçüncü tərəfin girişinə icazə verilməyib və bütün təhlükəsizlik protokollarına ciddi riayət edildiyi bildirilir. Təyyarə Bakıda Qələbə Günü münasibətilə keçirilən hərbi paradda iştirak edən Türkiyə Hərbi Hava Qüvvələrinin F-16 təyyarələrinə xidmət göstərməyə məsul olan üzvlərini, eləcə də həmin təyyarələrin mexaniki ehtiyat hissələrini daşıyırdı. Mənbələr göyərtədə heç bir partlayıcı materialın olmadığını və dağıntılarda heç bir kənar müdaxilə və ya partlama əlamətlərinin aşkar edilmədiyini təsdiqləyir. Müstəntiqlər qəzanın iki əsas mümkün səbəbini nəzərdən keçirirlər. Birincisi, 2020-ci ildə həyata keçirilən sonuncu əsaslı təmir ilə 50 ildən çox istismarda olan təyyarənin yaşı ilə əlaqədardır. Mütəxəssislər qeyd edirlər ki, korroziya və ya metal yorğunluğu uçuş zamanı struktur nasazlığına səbəb ola bilərdi. İkinci ehtimal yükün yüklənməsi prosesini əhatə edir. Nəqliyyat təyyarələrində düzgün təmin edilməmiş yüklər uçuş zamanı yer dəyişmə edə bilər. Bu da gövdəyə zərər verə biləcək və konstruksiyaların sıradan çıxmasına səbəb ola biləcək disbalans və vibrasiya səbəb ola bilər. Artıq təyyarənin qara qutusu açıq ərazidən çıxarılıb. Uçuş qeydiyyatçısı məlumatları təhlil edildikdən və bir sıra araşdırma hesabatı dərc edildikdən sonra yekun nəticələr gözlənilir. Bax belə əziz izləyicilər, fikirlərinizi şərhlərdə qeyd edə bilərsiniz. Səhifəmə abunə olmağı da unutmayın. Özünüzdən müğayət olun.